Hamını salamlayıram, mən Gülyəm Mehra sevimli dad kanalıma xoş gəlmişsiniz. Bugün bizim kanalda ortak yayımdır. Mənimlə eyni vaxtda Katya 4165 adlı kanalda bu dəqiqə rulet lavaş hazırlanır. Hazırlayan şəxs Arzu xanımdır. Çox qabiliyyətli və məharətli bir xanımdır. Bir-birindən zövqlü, gözəl, dadlı yeməklər, şirniyyatlar, salatlar hazırlayır. Hər bir xanıma lazım olan məsləhətlər paylaşır. Eyni zamanda da qayğıkeş bir anadır. Arzu xanımın çox gözəl danışıq qabiliyyəti var. Öz bildiklərini və etdiklərini izləyicilərinə açıq və aydın şəkildə çatdıra bilir. Katya 4165 adlı kanalın linkini videomun sonunda və açıqlama hissəsində paylaşacağam. Linkə daxil olaraq Arzu xanımın videolarını izləyib kanala abunə ola bilərsiniz. İndi isə mən çox vaxt itirmədən duzlu xiyarımızı hazırlamaya başlayacağam. Bunun üçün bizə lazım olacaq ailə sayına 7 xiyar, yəni mən 5 ədəd xiyar götürmüşəm. Bir dəstə göy, ürəyiniz istəyən göy ola bilər, amma çüyüddən hazırlamağı sizə məsləhət bilirəm. Mən bugün petruşka göyündən istifadə edəcəm və 5 ədəd sarımsaq. Yəni zövqə görə sarımsaqları azaldıb və çoxalda bilərsiniz. Əlbəttə ki, duz bizə lazım olacaq. Belə bir bıçaq və taxta. Xiyarları doldurmaq üçün isə paket lazım olacaq. İlk öncə xiyarın başlarını kəsirik. Qabığını soymadan, istəsəniz qabığını da soya bilərsiniz, amma mən soymamağı məsləhət bilərdim. Çünki bunun dadı tamı xiyarın qabığındadır. İndi isə xiyarı ortadan bölürük. Yenə bölürük iki yerə. Bu qaydada xiyarları kəsirik. Sonra sarımsaqları ortadan bölürük və xırda-xırda doğrayırıq. Sarımsaqları doğradım, indi isə göyü doğrayırıq. Mən göyü yumuşam, təmizləmişəm. Xırda-xırda doğrayırıq. Budur, artıq mən bu qaydada xiyarları doğradım. Göy ilə sarımsağı da xırda-xırda doğradım. İndi isə mən bunları bir-bir cığaraya doldurub, üzərinə duz əlavə edib qarışdıracağam. İlk öncə xiyarı əlavə edirik. Sonra doğradığımız göyü və sarımsağı. Zövqə görə duz əlavə edirik. Mən bugün 2 çay qaşığından bir duzdan istifadə etdim. Ağzını örtərək bu qaydada qarışdırırıq. Qarışdırdıqdan sonra 1 saatlığına soyuducuya saxlayırıq. 1 saatdan sonra süfrəyə verə bilərsiniz. Budur, artıq bizim duzlu xiyarımız da hazırdır. Çox ləzzətli və məzə açandır. Arzu xanım, sizə də öz təşəkkürlümü bildirirəm ki, belə ortak yayımlar edib mənim kimi yeni başlayanlara dəstək olursunuz. Bu qədər əziz izləyicilər, Arzu xanımın kanalına nəzər salmağı unutmayın. Sağ olun, sağlıqla qalın.